Qanajı torta tətbiq etməmizdən əvvəl hündür tortlarda çalışın tortu 6 saat imkan varsa bir gecə soyuducuda saxlayın. Çünki soyuducuda saxlanan tort çökmə baş verir, oturur yerinə. Ondan sonra qanajı vuranda qanaj yaxşı qalır. Yox, əgər hündür torta qanajı tez tətbiq eləsəz, ondan sonra çökmə baş verəcək, qanajda da çatlar əmələ gələcək. Ona görə çalışın ki, tort özünü tutsun, sonra qanajı tətbiq edin. Qanajı da tətbiq edəndə əlimiz cəld işləməliyik. Çünki soyuq tortun üstünə şokoladlı, yağlı krem vururuq və tez donur. Çalışın ki, tez-tez işləyin. Görsəniz ki, şokolad donur, sıvama çətindir. Bu dəmiri isidib bundan tez-tez sıvayın. Onda yaxşı olacaq sıvaması.